Kuş torpaqlarımda qayıtmaq ümidim var mı? Mənim var ümidim. Ümidim var ki, qayıdarıq öz torpağımıza, öz ana torpağımıza, öz qabrəstanlıqla, məzarıstanlıqlarımıza, öz vətənimizə, hər şeyin elə, quşun da yuvası öz üçün şirindir. O quş, yuva ayrı şeydir, amma başqa illa qızıla büküləsən də yenə də o yeri verməz. Oranın yavan çörəyi ilə buranın yağlısı heç də uyğun gəlməz. Bir möcüzə yaranır. Sən dolaşsan həmən çınarın dibində, Cəbrayilin mərkəzində. Nə ifa edəyəsin? Hansı muğamı ifa edəyəsin? Qədim şikəstə çalaram.